Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Rapora. Laçın Zabux və Laçın dəhlizinin təhvil verilməsi prosesi bu dəqiqədə davam edir. İyun ayı ərzində erməni cəmiyyətində böyük təlatüm var idi. Hamı Laçını xilas edirdi. Çıxış edənlər yüksək səviyyəli çıxışlar, Facebook statusları və narahatlıqlar az deyildi. Orda az xəbər verir ki, bu barədə Ermənistanın Raparak nəşri yazıb. Nəşr bildirib ki, bütün çıxışlarda tarix olaraq 1 iyul qeyd olunurdu. İyulun biri gəldi getdi, xilas edicilərin ajratajı da getdi, bəziləri gedib Laçında şəkil çəkdirdi, bəziləri Laçının təhvil verilməsini göyə gecikdirdikləri ilə bağlı alovlu statuslar yazdı. Amma reallıq budur ki, Laçın Zabux və Ermənistanı Qarabağa bağlayan yeganə yol olan Laçın dəhlizinin təhvil verilməsi prosesi bu dəqiqədə davam edir. Laçın dəhlizinin alternativ yolunun tikintisi davam edir, üstəlik həmin yolun Ermənistan hissəsinin tikintisi üçün tender elan olunub. Ermənistan hakimiyyəti bəyan edir ki, Ermənistanı Qarabağa bağlayan Azərbaycanlılar tərəfindən çəkilən yeni yol müqabilində fəaliyyətdə olan yolun kənarında yerləşən Laçın Zabux və Sus, yəni əslində Laçın dəhlizi Azərbaycana təhvil verilməlidir deyə müəllif vurğulayıb.